Ağustosun 29-da Binəqədi rayonu Biləcəli qəsəbəsində vəfat edən meyxanaçı Vüqar Paşayevin dəfn mərasimində ölkə rəsisində tətbiq edilən xüsusi karantin rejimi qaydalarının və sanitari epidemoloji şərtlərin kütləvi sürətlə pozulması hallı qeydə alınıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Kanal 15-ə verilən məlumata görə, Binəqədi rayon polis idarəsi əməkdaşlarının keçirdiyi mühafizə tədbirlərində sosial şəbəkələrdə və kütləvi informasiya vasitələrində həmin mərasimdən yayılmış görüntülərdə əks olunan 42 nəfər rayon polis idarəsinə dəvət olunaraq Barələrində inzibati tənbeh tədbiri tətbiq olunmuş və onlar inzibati xətalar məcəlləsinə uyğun olaraq məsuliyyətə cəlb olunmuşlar. Abşeron rayon polis idarəsi əməkdaşları tərəfindən dəfn mərasimini idarə edən Axund Pirjanov və daha 20 nəfər saxlanılaraq rayon polis idarəsinə gətirilmişlər. Onlar barəsində inzibati xəta haqqında protokollar tərtib edilmiş. Pirjanov 400 manat, digərləri isə 200 manat məbləğində cərimə olunmuşlar. Dəfn mərasimində yayılmış görüntülərdə əks olunan digə Xəstələrin müəyyən olunması istiqamətində tədbirlər davam etdirilir.